Ümumdünya torunun www əsasını lazımı sənədlərin ünvanlarını göstərən əlaqələr sistemi təşkil edir. Əlaqənin yaradılması texnologiyalardan asılılığı aradan qaldırmaq məqsədi ilə www üçün xüsusi ünvan sistemi URL universal ünvan göstəricisi yaratmışdır. URL sənədin adı ilə birgə ona çatma protokolunu da göstərir. Ünvan sətrinə www.bstc.azeri.com daxil edin. URL ünvana diqqət yetirdikdə görürsünüz ki, o iki nöqtə ilə bölünmüş iki hissədən ibarətdir. Sol tərəf sənədin tipini göstərir, sağ tərəf isə konkret sənədin ünvanını göstərir. Əlaqəyə, yəni URL ünvana müraciət etdikdə sorğunun yerinə yetirilməsi 4 mərhələyə bölünür. Qoşulma, connection, sorğu, request, cavab, response, əlaqənin kəsilməsi, close. Birinci mərhələdə web müştəri serverlə əlaqə yaratmağa çalışır. Qoşulduqdan sonra müştəri verilmiş protokola əsasən serverə axtarılan obyekt barəsində sorğu göndərir. Server sorğuya cavab tapan kimi bu cavabı müştəriyə ötürür. Bundan sonra əlaqə kəsilir və browser alınmış sənədləri əks etdirir. Bu proses HTTP-nin hipermətnin köçülməsi protokolunun əsasını təşkil edir. Klaviaturada Enter düyməsini basın. Göstərilmiş ünvana əsasən web səhifə axtarılan zaman pəncərənin aşağısında yerləşən məlumat sətrində yüklənən səhifənin IP ünvanı, sənədin adı və s. göstərilir. İstəsəniz F11 düyməsini basmaqla səhifəni bütün ekran boyu aça bilərsiniz.